Amerikalı aktrisa, Oscar mükafatçısı Olimpia Dukakis vəfat edib. Bu barədə onun qardaşı Apollo Dukakis özünün Facebook səhifəsində xəbər verib. Aktrisa uzun sürən xəstəlikdən sonra 90 yaşında New York'da dünyasını dəyişib. Dukakis ilk növbədə Ayın Hökmündə filmindəki rolu ilə məşhur idi. Məhz bu ekran əsərin Tirol Kastorini obrazına görə aktrisa Qızıl Kürə və Oscar mükafatlarına layiq görülüb. Mətanət İskəndərli və oğlu Kərim COVID-19 virusuna yoluxub. Şov xəbər Azbakopos'a istinadən xəbər verir ki, o hazırda Moskvada xəstəxanaların birində müalicə olunur. Məlumata görə müğənninin vəziyyəti ağırdır.